Mayın 25-də Azərbaycan prezidenti əfsərəncamı imzalayıb. Hüquq müdafiəçiləri əvvəlki əfsərəncamlarından fərqli olaraq bu dəfə həbs olunanların arasında bir nəfər belə siyasi və vicdan məhbusu kimi tanınan şəxslərin olmadığını bildirib. Sizcə bunun səbəbi nədir? Deyim ki, yəni etiraf eləmək lazımdır ki, bu həftən qabaq müəyyən ümidlər var idi. Nə ilə bağlı idi, bu artıq biraz uzun söhbətin mövzusudur, amma ən əsası dünyada gedən proseslərlə, Azərbaycana olan təzyiqlərlə, hüquq müdafiəsinin, hüququn, insan hüquqları məsələsinə görə. Buna görə də müəyyən ümid yaranmışdı ki, hər halda indi tam da olmasa hansı addımlar atılar. Ancaq həqiqətən də göründü ki, nəinki bir nəfərdə siyasi məhbus yoxdur. Yəni, biz çox gözləyirdik ki, az sayda da olsa siyasi məhbuslar ola bilər. Hətta kimlərin ki, əhv olunması gözlənilirdi, siyasi motivlərlə olmayan, adi cinayətlərdə, onlarınki də olmadı. Yəni, əhv özü elə bir formada oldu, o əhvin strukturu, əhvin... şamil olduğu insanlar elə bir formada oldu ki, həqiqətən də bizim əvvəldən olan, indi sübut olmayanda danışmaq olmur, amma hər halda söhbətlər var idi, hansı formada gedir o proses özü. Proses özünü doğrultdu. Yəni, oradakı hansı danışıqlar gedirdi, hansı razılaşmalar gedirdi, onlar da özünü doğrultdu ki, hətta kimlərin ki, ümidi var idi, siyasi olmayanlar, adi məhbusların, kimlərin ki, ümidi var idi çıxmaq, o adamlar da azad olunmadılar. Belə deyək də, dırnaq arasında müəyyən müqavilə şərtləri də pozuldu burada. Bu özü də bir əsas verir deməyə ki, bu əf heç imitasiyada demək olmaz. Yəni, bu son illər ərzində, yəni mənim təcrübəmdə olan ondan artıq əfdən demək olar ki, ən az olanı, ən mənasızıdır. Əfvin strukturunu necə qiymətləndirirsiniz? Əf olunanlar əsasən hansı cinayətlərdə tam olunanlardır? Bu da maraqlıdır. Əfvin strukturu da göstərir ki, əsasən qətillərdə günahlandırılanlar var. Yəni, günahlandırılan yox, həqiqətən cinayəti törətmiş insanlar. İndi burada hansı motivlərlə törədilib, bu artıq başqa məsələdir. Ər arvadını öldürüb, arvad ərini öldürüb, burada müxtəlif yollar var. Yəni, əgər burada olsaydı, dediyimiz o az ictimai təhlükə törədən cinayətlər və yaxud ictimai təhlükə törətməyən cinayətlər, deyək, yol qəzaları kimi başqa bu sahədə olan cinayətlər çoxlu olsaydı, yenə nəyəsə başa düşmək olardı ki, bu humanistik nöqtəyə nəzərindən yanaşılıb. Ancaq bu dəfə açığın deyim ki, heç o nöqtəyə nəzərdən də yanaşa bilmirik. Çünki burada qətillər də var, burada hətta cəzasının müddəti təzə başlamış, amma ağır cinayətlərdə və yaxud az ağır cinayətlərdə günahlandırılan şəxslər də var ki, onların heç qanunvericiliklə də hansısa tədbirlərin onlara qarşı, yüngülləşdirici tədbirlərin tətbiq olunması indi biraz köpüt da çıxsa, nəzərdə tutulmayıb. Xüsus şərtlər daxilində ola bilər, amma ümumiyyətlə götürəndə praktikada belə bir şey olmayıb. Buna görə də elə əfvin həm strukturu, həm keçirilmə tərzi, həm əfvdən qabaqki proseslər göstərir ki, bu əf hər halda əf demək olmaz. İndi başqa nə prosesdir, mən onun adını bilmirəm. Sizin fikrinizcə, belə əf sərəncamının imzalanmasının əsas səbəbləri nədir? Yəni, şəxsiyyət əleyhinə olan cinayətlərin, siz dediyiniz kimi, onların azadlığa buraxılması və digər? Bilirsiniz, çox tez-tez rast gəlinir ki, hansısa hərəkətlər alver predmeti yaratmaq üçün, hansısa addımlar alver predmeti yaratmaq üçün atılır. Yəqin ki, indi mən bilmirəm, onların məntiqini, mən o əfi verənlərin, əfi təşkil edənlərin məntiqini mən bilmərəm, amma görünən budur ki, yəqin ki, deyilsin ki, əf olundu da, burada hətta ağır cinayətlərdə günahlandırılanlar, burada başqa. Bir də bilirsiniz, yəqin ki, belə bir his yaranır ki, mən bu sözdən xoşum gəlmir dırnaq arasına salmağa. Qeyrət namus məsələsində olanlara biz nəzərə aldıq, kimlər ki, affekt halında adam öldürüb, kimlər ki, neyniyib. Ola bilsin buna görə, çünki başqa heç bir izahı yoxdur. Başqa biz heç bir izah tapa bilmirik ki, həm sayına, həm strukturuna görə, həm də siyasi məhbusların, günahsız məhbusların, vicdan məhbusların olmadığı bir əf, niyə verilib, nə məqsədlə verilib, çox az izahı var bunun. Azərbaycan hökuməti beynəlxalq təşkilatların, o cümlədən Avropa Birliyinin, Avropa Şurasının, həmçinin rəsmi Vaşinqtonun çağırışlarına baxmayaraq, siyasi məhbus kimi tanınan şəxslərlə bağlı baxışlarına yenidən baxmır. Bunun səbəbi nədir və nəticələri nə ola bilər?
Əvvəla nəticələrini deyib ki, nəticələri çox pis ola bilər, ancaq ümid edirik ki, bu nəticələr çox pis olmayacaq nəyə görə? Çünki hər bir maddənin bir qırılma nöqtəsi var. O qırılma nöqtəsi yəqin ki, hələ gəlib çatmayıb. Hələ ki, adəti üzrə Azərbaycan hakimiyyəti kiminləsə zor dilinlə danışmağa, mən heç kimdən qorxmuram, mən özüm hamıdan yaxşı bilirəm nəyə nə vaxt eləməyi, lazım olanda əfv edərəm, lazım olanda tutaram da. Və bu son vaxtlar elə bu bir il yox, artıq bir ildən də artıq 2 ilə yaxın müddətdə olan proseslər də göstərir ki, hələ ki sayın artması gedir, hələ ki yenə hansısa qəzəblə, hansısa səbəblə, hansısa dövlətlərlə münasibətlər pozulanda onların belə deyək də tərəfdarların və yaxud simpatizanların tutmaq, onları represiya eləmək hər halda hələ ki yayın yığılması prosesi gedir. İndi o yayın açılması hansı formada olacaq, onu demək bir az çətindir. Yaxşı olar ki, elə bütün bu şərtlər, bütün bu qoyulan şərtlər nəzərə alınsın, hansısa kompromislər tapılsın, ən azından kompromislər tapılsın və o yay çox yavaş-yavaş açılsın, çox zərər verməsin. Amma ən böyük təhlükə və çox təəssüf ki, görünən də budur ki, yay həddən artıq yığılıb və birdən-birə açılma təhlükəsi də var. O da heç kim üçün arzu olunan deyil. Nə Azərbaycan vətəndaşları üçün, Azərbaycanla müqavilələri olan, Azərbaycanla ilişkiləri olan beynəlxalq təşkilatlar üçün, nə də güc mərkəzləri üçün. Yəqin ki, onlar da elə bu güc mərkəzləri də bunu nəzərə alırlar. Bütün o tələblərə baxmayaraq, bütün belə deyək, xəbərdarlıqlara baxmayaraq, sanksiyadan tutmuş, başqa tədbirlərə kimi, hələ ki ona əl atmırlar. Çünki həqiqətən də bunun nəticələri yaxşı olmaya bilər. Burada bilirsiniz, hamının günahı var, tərəflərin hamısının günahı var ki, o bayaq dediyim kimi yayı o qədər yığılmağa imkan vermək lazım deyil idi. Bu fəaliyyət periodik olmalı deyil, hansısa bir geopolitik vəziyyətin dəyişməsi ilə, hansısa ətrafda baş verən hadisələrlə bağlı olmalı deyil, daimi aparılan iş olmalıdır, stabil iş olmalıdır ki, bu iş həmişə aparılanda nələrsə nəzərə alınca, birdən-birə təzyiqlər çoxalmağı, azalmağı, yox olmağı, bu yerli ictimai təşkilatda, yerli ictimai sektorda, vətəndaş cəmiyyətində ruhdan salır, göründüyü kimi demək olar ki, darmadağın edir, elə siyasi cəmiyyəndə. O cümlədən də aydın məsələdir ki, hüquq müdafiəsi də bunun bir daxili hissəsidir, elə hüquq müdafiəsində və nəticədə də gəlir elə bir şərait yaranırdı ki, o Alman filosofunun dediyi kimi, vaxtı gələndə artıq danışmağa da adam olmur və vaxtı gələndə etiraz eləməyə də adam olmur və bu özü də artıq yenidən bir əks təsir doğurur ki, yaxşı, əgər burada danışan da yoxdursa, etiraz edən də yoxdursa, onda biz nə əliyəqə düşmüşük, onda deməli elə enerji maraqları, başqa maraqlar daha irəlidədir, nəinki insan hüquqları. Bax, bu belədir. Yəni, qısa bir müsahibədə bunlara cavab vermək biraz çətindir, ancaq ümumiyyətlə götürəndə belədir.